Aleyküm dostlar, bugün sizlerle birlikte yepyeni bir video ile karşınızdayıq dostlar. Bugün Mod Lucky videosundan karşınızdayıq dostlar. Bugünləri görək videoda nə qara bildik, nə eləyə bildik. Gördüyünüz kimi oyun biraz maraqlıdır, təhlükəlidir, qorxuludur. Gördüyünüz kimi qorxulu şeylər var. Deməli, babbala bir uşaq olub, babbalacam. Burada da biz oyunu oynayırıq. Game play, help, köməkdir. Bir deyir. Из вашего снima. You don't want deyir burada. Burada hara getmək lazımdır? Bir dəqiqə dostlarım. Burada qapını açırıq. Görək, burada deyir ki, it buradan çıxdı. Billy deyir, stop, gözlə məni deyir dostlar. Buradan indi deməli balaca bir uşaq olur dostlar. Biz buradan qaçmalıyıq deyir. Otherwise we can play. Burada kaş türkçə qoyardım. Türkçə qoymağa vaxtım olmadı. Neyse, burada nə deyir? Burada nə qarayacağıq biz? Burlitan. Hə, buradan gedirdik. Hə, buradan qapını döyürdük. Anasının atasını axtarır. Anasının atasını çağırır. Amma eşitmirlər. Onlar da yatıb qalıblar. Hə dostlar, indi biz burada nə qarayacağıq? Hə, burada iti deyəsən qaçıb gedəcək. Deyir, Billy, sən orada nə gördün? Burada Billy nəsə görüb qaçacaq 100%. Hə, oynamışam çünki dostlar. İti nəsə gördü burada Billy. Hə, burada uşaq işləyir. Hə, Orange deyir orada. Billy dur, sən də gördün mü onu deyir. Hə dostlar, maraqlı oyundur belə desək. Billy qaçdı. Billy stop. Billy deyir, bekle beni. Orada gördüyünüz kimi qapıda da adam var dostlar. Əslində maraqlı oyundur, çox maraqlı oyundur həqiqətən dostlar. Girib baxmağa da takip et Billy. Follow. Neyse, buradan gedək dostlar. Siz bunu türkçə də eləyə bilərsiniz əslində dostlar. Neyse, buradan gedək, it getdi. İndi biz baxın buradan. Biraz da. Bir dəqiqə, bir dəqiqə, təzədən dostlar, təzədən eləyəcəyik dostlar. Burada dınqılı uşağı getdik. Ay bilə, təzənə, təzənə, təzənə. Mickey Mouse-luq eləmə, Mickey Mouse-luq eləmə balaca bəbə. Hə, hər şey eləyəcəkdim. Bir dəqiqə, bunu gətirəcəkdik üstə. Çıxırdıq indi yuxarıdan hasarı götürməliydik dostlar. Hasarı da götürüb buradan düşməliydik. Bir də dostlar, belə videoları çəkmək çox çətindir. Həqiqətən düz deyirəm. Yəni videoda abunə olub like atmağı da unutmayın dostlar. Neyse, buradan çıxaq, Joker deyir. Billy takip etmək lazım. Billy nereye getdi deyir. Look, buradan nə deyir? Nə varmaq lazımdır? Buralara bir yerə baxım. Burada heç nə yoxdur. Burada dostlar, nə tər getsən ekranın üstündən sola sağ eləyəndə dostlar belə getmək olur. Burada nə vardılar? Heç nə. İşte Joker. Jokant. Bəs buradan ağarmalıyıq dostlar biz. Buradan ağarmalıydıq biz deməli. Bax, bu kaydı yuxarı qaldıraq. Neyse. Bunu gətirəcəyik. Buradan ağarmalıydıq, yadımdan çıxdı. Hə, burada əyilib qalxmaq da var idi, hə. Hə, açar. Yox. Açar açdıq dostlar. Billy hardasan deyir. Billy yox, Billy. İti harasa qaçıb dostlar. Deməli biz də onun arxasından düşüb getməliyik. Biz buradan gedək. Tarla bahçədə. Neyse, gedək. Amma maraqlı oyundur dostlar. Prosto mən yarımçıq çəkəcəm bu videonu, çünki çox uzundur dostlar, həqiqətən deyirəm. Çox uzundur. Deyir, tarladaşı korkunç alətlər beni çox korkutuyor. Hə dostlar, indi bu canlığa. Hə, bu ayıldındır. İndi ayıldı, indi o görməlidir, qarşıda. Qayıdıb getdi. İndi o qayıdıb getdikdən sonra biz nə qarmalıydıq? Deməli deyir ki, this speed might. Всё. Biz buranı şey elədikdən sonra dostlar getdik. Buradan gedirik. İndi bu itin axtarır. Burada balaca kukla var. Balaca kuklanı götürürük. Deyir, bilin oyuncaqdır bu. Özü bilə elə. Burada şey gəlir. İndi bu ekran belə gedəndə əyilir dostlar. İndi bilinmir bu hardadır. İndi bizi görmür da dostlar. İndi bu biz əyilmişik, gizlənmişik. Buradan keçib getməlidir bu. Amma maraqlı oyunda həqiqətən zarafatsız deyirəm. Adət yenə dediyim kimi mod kulak ya arkada altta da yazacağım. Bu nədir? Raycam. Neyse, düz yol seçdik. Daha İngiliscə deyir dostlar, bəzi sözlər tapmaq mümkünatı olmur. Tapamıram bəzilərini. Bir dəqiqə. Hə, burada şey var idi. Boru var dostlar burada. Burada bir dənə bunların arxasında. Çatdıq, tapdıq. Buraya gəldik təzədən. Belə videoların davamı gəlməsi istəyir dostlar, videoya abunə olub like atmağı da unutmayın. Gördüyünüz kimi gəldik. Çünki uşaq vaxtı mən bunu çox oynamışam deyə bilirəm. Deməli burada çox tez yeriməliyik dostlar, yoxsa burada bir krisa var, o bizi öldürəcək ki, arxadan gəlir. Sonunu getməliyik. Hə dostlar, buradan qaçmalıyıq, yoxsa gəlib bizi yiyəcək arkadaşı yaratır. Biraz tez getməliyik ki, bizi yeməsin. Tez satır, əllərini satır, qollarını görüşürüz dostlar. Çox maraqlı və həqiqətən izləyirəm dostlar. Bu çıqlı, mıqlı. Neyse dostlar, buradan qaçmalıyıq, zarafatsız. O izliyor. Öldürəcəyik deyə. Hə, indi çıxdıq. İndi əyilməliyik. Əyil. İndi bizi görməməlidir dostlar. Biz əyilməliyik ki, bizi görməsin. İndi qayıdıb gedəcək. İndi nə qarır? Bizi axtarır ki, bizi öldürüb yesin. Amma biz ona təslim olmarıq. Çünki o yağlı başdan qaçmayacaq. Cameron deyir. Deyir ki, Billy, sən hardasan deyir. Deyir, Billy, korkuyorum. Neredesin deyir, Billy. Aa, buket deyir. Vedra. Bakmalıyız. Burada gizlənməliyik ki, dostlar, bizi görməsin, yoxsa bizi öldürəcək. Hə, dostlar. Burada əyilməliyik. Hə, burada indi vedra olmalıdır. Vedra. Tez. Burada dostlar daşla vurub vedranı salacağıq. Buradan daşla vurub vedranı saldıqdan sonra vedranı götürüb o quyunun yanına gedəcəyik. Oradan da vurub aynını çıxardıb qaçacağıq. Oradan da bu deyəsən quyuya düşəcəyik. Hə dostlar, videomuz belə maraqlı bir şəkildədir. Buradan daşla vuraq. Bir dəqiqə daşı götür. Всё. Saldıq. Bootcamp. Burada əyilək. Bizi görə bilər. Hə, dostlar, indi bu getdikdən sonra biz gəlməliyik bu vedran bölümə. Bir yer oraya olsun. Allah'ım ya. Meşelere doğru kaçtı. Səhv seçdik. Bu nədir? Neyse. Dərslər, neyse dostlar, belə işlər. 9 mod Lucky. Amma Эй, maraqlıdır. быстрее! Ha dostlar, reklam verdiyinə görə üzr istəyirəm. İndi burada məktəbdədirlər. 7-8 şagird olurlar dostlar məktəbdə. Burada deyirlər ki, elə bir danışırlar ki, nədən danışırlar? Deyirlər ki, burada bir balaca bayaq oynadığımız balaca uşaq var. Bu hekayə haqqında. Bunlar da həmin o uşağın izinə gedir və o uşağı axtarıb tapmaq istəyir. Nəysə dostlar, buradan belə gedək. Burada nə var? What's your school you got to? Deyir ki, mənim nə deyir bu, başa düşmədim. Mənim mənim it's my thing ok deyir. Hə, keep your sənin secret nə? Moms. Nəysə dostlar, buranı tez-tez çevirək. Bura maraqlı yerlərdir. Bura hələ maraqlı yerlərdir. Nə seçməliyəm mən? It's time for your sənin brain. You some way. Hə, nəysə. Hə dostlar, nəysə bu bura gəlir. Bir dənə belə bir adam olur. Nəysə buradan keçir içəri. This is locked. Locked. Burada heç nə yoxdur. Burada nə var? Burada nəsə var? Deyir, oha. Variant deyir. Heç nə yoxdur. Burada deyir nəsə gördüm. Toby deyir. Nəsə deyir ki dostlar, Toby sən misin orada məni qorxudan? Nəysə dostlar, buradan gedirəm. Freddy really deyir, sən deyirsən. Game Toby, sən Toby deyir. Oy, блядь, bu nə dolu? Oy do. Grand Caps. Bunu götürməliyik, nə götürməliyik biz burada? Hə, bunu götürməliydik də, hə. Açar var yuxarıda, onu götürməliydik dostlar. What's it think? It's just empty classroom deyə sinif otağımdır. Mənim sinif otağımdır deyir. Just a book, kitab. Uy bilet, bu nədir? Deyirsən burada nə varsan? Deyim bu onun dostu deyil 100%. Possible. Dedim də bunun dostu deyil. Ümid ha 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 ha. Səni öldürəcəm deyir, nə deyir bilmirəm. Bu da qaçır. O zibil. Amma zarafat dostlar, qorxulu oyunlardır. Belə videoların davamı gəlmək istəyir. Videoya abunə olub like atmağı da unutmayın dostlar. Həqiqətən çox maraqlıdır. Nəysə burada nə var? Heç nə yoxdur. Burada nə var? O zibil. Bu nədir? Əl üzünü yuyur, görün bu həqiqidir yoxsa yalan. This no five how tongues. Kaş bunu türkçə dostlar bunu türkçə qoyardım. O da video başladıktan sonra alınmadı. Bu nə dolu? Ha bu şeydi. Bu da qurtardı. Bir dəqiqə bu açıq, bu açıq. Bu da bu açıq. Normal yani. Всё. İndi nə almalıydıq biz? Всё, hə. Burada nəsə var? Oy, oy, oy. Şəkil verdi. Bəzi hissələri yadımdan çıxıb dostlar. Ehtiyat olmasam deyəcək, orange me, məni. Here it's hard, it has been hot, I feel. Çox maraqlı oyundur dostlar, həqiqətən deyirəm yenə də. Gedib oynamağınızı məsləhət görürəm. Amma biraz 14-15 yaşlardan aşağıda oynamayın. 13 yaşından normal deyil, biraz deyirəm. Amma qorxu oyunları çox həqiqətən. Burada bunlar dalaşacaqlar deyəsən. Did you have a gun? Deyəsən nəsə. Burada bunlar bir-birinə girəcəklər, özünə dostlar, burada bir-birindən dalaşacaqlar. Leon Toby. Deyəsən qorxutdun onu. Deyir, yox mən qorxutmadım. Sonra you know deyir bizə, yo sən deyir. Nəsə dostlar, buralar keçək. Çünki bəzi hissələri də var. Maraqlı ha. Burada o bu yekə uzun oğlanla dalaşacaq deyəsən dostlar. Hə, are you some treating only? Zehn Toyland, the small your sənin and so right. Mənim nə? Ayətləri tez-tez edirəm deyə dostlar. Tam oxumaq olmaz, please call me. Getdik. Deməli, deyə dalaşmaq istəyən getdik dalaşaq. Deyir, if you sən deyir, məni döyə bilməzsən, mən səni döyərəm deyir. Nəsə indi bura bir-birinə girəcək. 3, 2, 1. Nəsə deyir, monster, dalaşmaq istəyirsən, getdik. O deyən kimi biləcəm ki, axırda go. Let's have a fun. Özür. Özür. Ha, bunu tez-tez döymək lazımdır. Tüh. Tamam, over, uduzduq. Ay zibil təzdən mən. Hər nəysə dostlar, bunu elə elədik. Öldürdük cross. Bir akıllı ol, sən düzgün eləmədin məni. Gonna kill. Gonna kill. Burada deyir ki, 2 days deyir. Burada sizin Mali Monks. Onlar 100% buradadırlar. Hey Goose, hey deyir, buradasınız. Aksiyon, okay. Turret, buradasınız. Neyse, nə qarmalıyıq burada biz. Ha dostlar, bu da indi bunu. Normalıyıq biz. Sinfoda nə var? Bunda nə var mı? Here goes anybody. Deyir kimsə var. I don't look like the Harry. Deyir burada olduğunuzu bilirəm. Kimsə var burada. Nətər eləyib buradan çıxa bilirik. Ay zibil. Buradan nətər çıxaq dostlar. Hələ ki karakterimiz bundadır. Buradaydı. Buradan isə gördüm elədi. Aha, burada nəsə deyir dostlar bu. Nəsə buradan qaydaq. Burada nə var? Nə qaramalıyıq dostlar burada biz? Bilmədim, prosta yadımdan çıxdı bəzi tərəfləri. Aha, nəsə var burada. Ha, burada bu. Energy drink. Ha dostlar, you sen record your sənin deyir olsun enerji. Deyir sənin enerjin var, enerji qazandın deyir. Neyse deyir, son burada kimsə var deyir. Onda deməli dostlar, belə eləmək lazımdır. Deməli, hə, buradan dostlarımı götürməliyik, enerjini götürüb çıxmalıyıq onun başına. Neyse buradan çıxaq bura. Objects. Neyse bu ne verəcək? Neyse dostlar, buradan bunu götürmək lazımdır. Bunu qoyuq qırağa. Gəldik baxın dostlar. Bunun üstə object in the camp. Buradan nətər eləməliyik? Bunu bilmədim. Başa düşmədim genə. Nə var ama biz burada. Həmişə burası yanından çıxıyor dostlar. Burada kimsə var idi, 100% əminəm. Burada nəsə var idi, kimsə var idi. Bilirəm, bu dostları burada dostlar. Biraz gələk bura. Neyse dostlar, bunu buradan götürüb gətirib qoyuruq bura. Şu object buradan çıxırıq. Hə, biz şey eləməmişik ya dostlar. Biz bunu içməliyik. Hə dostlar, oradan çağırırıq, indi çıxacaqlar, baxın. Hə, çıxmalıdırlar. Çıxmalısınız. Mümkün deyil axı dostlar bunun belə çıxmaması. Bir dəqiqə dostlar. Alın düz eləyərsən. Çıxın da biriniz alaq. Nətər eləməliyik biz bunu dostlar? Resistance. Buradan nəsə qayıdaq. Hə, daş atmalıydıq. Buradan da dostlar gəldik bura daş atırıq. Deyir anybody home, kimsə var deyir. Hə dostlar indi burada biz buradan indi götürüb daşı buradan təpələrinə atmalıydıq. Bu daşı götürək, hə dostlar. Fisiyon atdıq. İndi çıxdılar. Hə fisiyon çıxdılar dostlar. Dediyim kimi burada bunun dostları var. Deyir yox sən burada necəsən? Deyir məktəbdə deyilsən sən. Deyir good. Deyir yox bu gün məktəbə getmədim. Deyir not is notified home. Deyir yaxşıdır sən də çıx gəl. Deyir. Çıxdı. Neyse dostlar biraz bu şey eləmək lazımdır. Biraz qabağa eləmək lazımdır. Oyun çox hakikaten çox şeydir. Nətər deyim. Çox uzun gedir oyun. Nasıl oldu buna? Hə dostlar buradan bura girməliyik. Reklama vermiş deyəsən. Buradan gedək dostlar. Burada nə var? Nə ola bilər? Buralara baxın burunlarına. Pişiklər də çıxır dostlar. İnək yağına oxşayır. Neyse tez bu nədir? Nə bax sənə. Hə dostlar baxın o qəzetdə yazılan yer. The long awaited biz finali. Oyda amma çox maraqlıdır dostlar həqiqətən. Elə bil həyat, real bir həyatdır. Keçən illərdə real həyatda olub bu. Şey haqqında danışırlar, o balaca uşağın haqqında danışırlar. Neyse görək nə var bildik. Nədir? License it's only. Axır ki başladıq. Bu nədir? Friends. Hə, başladıq dostlar. Bu nədir? Buradan gedəməliyik. Gedəməliyik bir dəqiqə. My mənim deyərək mənim deyir. Nə deyir bu? Drugs Island. Person anybody deyir. Nə deyəlim nə çıxdı? Hə bu bildim nədir dostlar. Bu buranı. Bir dəqiqə tapacağım. Bu harita buranın dostlar. Baxın. Hə dostlar baxın bununla. Nə atırdıq? Aha. Ay da. Səhv elədim dostlar. Hə dostlar indi bax bununla buranı birləşdiririk. Bir də. Siyon. Elədik. Allah'a şükür. Tamamlaya bildik dostlar. Sonra qalan dostlar da gəldi. Sonra gedməliydik də. Deyir hey Toby nətər deyir hey Toby deyir Mark Rallinsiniz deyir. Nə deyir bu başa düşmədim. Nəysə dostlar burada elə şeylər də başa salırlar ki balaca bir uşaq olur, uşağın arxasınca gedirlər. Uşağın macəralarını yaşayırlar əvvəllə başlayır. Yəni belə bir şeylər olur da dostlar. Çox uzundur həqiqətən dostlar, çox uzundur. Bu zaman biraz sıxıcı gəlir. Çünki birincidən oynamışdım deyə dostlar. Həm də elə də çox maraqlı gəlməsə də belə oynayıram, YouTube atıram. Belə maraqlı videoları YouTube atıram ki, bəzi izləyicilərimiz də görsün. Neyse, səhərisi gün oldu, səhərisi gün. Nə danışdılar bilməm, Moti, Lion King, bu nədir? Necədir bu? Cabra. Bunlar indi dama girmək istəyəcək, dama yox, burada bir dənə kişi olacaq, girmək istəyəcəklər ora. Orada bir dənə dostlar növbətçi olacaq, növbətçi də bunların qabağını kəsəcək. Qoymayacaq dediyim kimi. Ona gəldi bundan danışmağa. 3D yox deyir, mənim yerimdə bura girmək olmur. Hey, yox. Yox dostlar, imkan vermir. Kişi imkan verəsi deyil. Ayrı cür girmək lazımdır. Yox, alınmır. Başqa bir iş görmək lazımdır. Arxa getməliydik. Burada bir dənə motor var. Hayda, bu motor nə qarırdı? Freezing decay. Burada nə deyir? Hasten off. Buradan ağarmalıyıq dostlar biz. Buradan deyir ki counter, burada deyir ki it. Deyir ki nə deyir burada? Karakter dəyişməliyik də burada. World Cave. Burada iş görməməliydin sən. Ha dostlar, bura baxdı. Burada karakteri dəyişmək lazım idi çünki hələ olmayacaqdı. Ha dostlar, burada da şey diyor. Burada da gizlində girdi orayla burayla. Oradan buradan kişi indi bizi görmür. Kişi indi çöllər dostlar. İndi bizi buradan yavaşca gəlirik. Buradan çıxarıq yuxarı, buradan alim götürüb içirik. Drink. Nəsə dostlar, bunu götürürük. Uy, neyse dostlar, baxın. Gördüyünüz kimi, bax, birinci karakterimizi koyduktan sonra kaydırıq bura. Sonra gəldik buna keçirik. Hə dostlar, gördüyünüz kimi ikinci bloka. İndi keçdik bura. Hə dostlar, sonra üçüncü bloka da tamamladıq. Sonra az qaldı. Negr qalıb. O zibil tez keçmək lazımdır çünki biraz işimiz çətin ola bilər. Neyse, bu qoca gəlib keçsin. Biz burada qalmalıyıq. Ey lala. Ha dostlar, yine buradan uzundur almamet qalıb, uzundur almamet. Neyse dostlar, buradan da bunu götürməliyik. Buradan diğer dostlarımı da gözləməliyəm. Diğer dostlar, diğer arkadaşlarımı da gözləməliyəm. Neyse. Neyse arkadaşlar. Neyse, buradan gələk. Uzun. Ayda. Dostlar bizi gördü. Oyun çox pis oldu. Çox super deyərdim. Çox super meydana. Çox pis oldu dostlar. Hakikaten çox pis oldu. Bu nədir? Ha, bura çıxmalıydıq da. Burada nəsə var. Burada Gromwerk'dən sonra bura gəlib çıxmalıydıq dostlar. Buradan da bir dənə iksir var. Bu iksiri götürməliyik. Energy drink. Kişi göründü. Aha, kişi burada. Ay lala. Nə var sən özün xata salma da. Kişi gəlib silah tapanın ortasında qırsın. Bunlar da başqası. Neyse burayla getməliyik dostlar. Çünki oyun çox təhlükəlidir həqiqətən. Həm maraqlı, həm nətər deyim, aksiyonlu. Bura gətirmişəm də bunları, hə. Tezcə, tez getməliyik dostlar burada. Deməli, belə videoların davamı gəlmək istəyirsə dostlar, videomu like atmağı da unutmayın. Əziyyətdən keçir dostlar, çünki belə videolar hazırlamaq üçün adam çox əziyyət çəkir. Yükləməsi, endirməsi, tapılması belə videoların çox çətindir həqiqətən dostlar. Burada indi şey eləməliyik, hamımız bura gəlməliyik. Bir idam. Burada indi şey götürməmişik daha elə dostlar, hə. Hə, bunu götürməmişik. Hə, bir səhv, hərəsindən bir səhvinə görə hamısı gedə bilər dostlar. Həqiqətən düz deyirəm. Bir səhvə görə birini görsələr bunların hamısı batdı. I don't worry. Oy da getmişdi, oy zibil. Görürsün dostlar, çox çətindir həqiqətən deyirəm. Yəni buradan keçməyimiz həqiqətən çox çətindir bu bölümü. Həqiqətən də, həqiqətən zarafatsız. Bu buradadır. Bu qara negr qalır. Oy zibil, az qala getmişdik. Sonra bu qalır. Bunu da şeylədikdən sonra dostlar çox super bir şəkildə keçdik. Neyse dostlar, çıxdıq. Hə, indi buradan çıxdıqdan sonra burada qoca kişilərlə danışmaq lazımdır. Nə danışacağıq? Hə dostlar, nə danışacağıq? Burada hov Siri. Salam aleyküm. Hə dostlar, indi buradan da qaramalıyıq biz. Like for wow, buralar onların arxasına düşməzdim dostlar, elə deyir. Həqiqətən amma çox maraqlıdır. O biləm ki, çox çətindir buralar. Oyda həmin uşağın gəldiyi yerlər, keçdiyi yerlər. Baxın, danışırlar indi, söhbət edirlər ki, dostlar, burada nə var, nə yox, baxışırlar. Bunu niyə işəliysən? Haybilə, bu nədir? Burada birinin işəməyə gələcək, deyəsən, mən biləm. Birinin tuvaleti gələcək, gələcək meşəyə. Yəni, meşəyə getdi, bu balaca boy deyəsən. Bunlardan biri meşəyə gələcək. Nəsə danışırlarsa, bunun üzünə baxın, pirçiklər götürür. Ofisiyarın. Bu getdi, yoxsa yox, bu getmədi. Hə dostlar, videomuz bura qədər idi. Belə videoların gəlməsini istəyirsə dostlar, video abunə olub like atmağı unutmayın. Deyəsiniz ki, indi videonu nəyə görə yarı saxladım. Dostlar, həqiqətən düz deyirəm, çox uzun gedir bu video. Zarikkamda gördüyünüz kimi Zarikkada 27%-dir. Siz gərək bu bölümü, bu oyunu çəkməyiniz üçün hardasa 1 saatınız gedə ya da 2 saatınız. Hədsiz dərəcədə çox çətin, çox maraqlı, çox aksiyonlu, çox həyəcanlı bir oyunlardan biridir dostlar. Çox superdir. Elə bil Granny'nin ikinci versiyası. Granny videolarda paylaşmışam dostlar. Girib baxa bilərsiniz. Maraqlı videolar var. Girib onlara baxa bilərsiniz. Nəysə dostlar, bugünlük videomuz bura qədərdir. Sağ olun, salamat qalın. Belə maraqlı və möhtəşəm videoların gəlməsini istəyirsinizsə, videoya abunə olub like atmağı da unutmayın. Sağ olun, salamat qalın.